Yenə də çox adi günlərdən biri, rayondan qayıtdım, düşündüm ki, saçımı qırxdırmaq lazımdır. Gəldim ulduzların sesimi, dostum Sulduz ustanın yanına. Sulduz üzümü də qırxdı, saçımı da düzəltdi, biraz zarafat da eləyir. Yox, yaxşı formaya saldı. Sulduz ən məşhur ulduzların ustasıdır. Biraz oxuyur da, onu oxusun, Sulduz. Və gördüyünüz kimi qəşəng bir oğlan oldum. Bu Sulduzun köməkçisi, adım bilmədiyim oğlandır və görüşürük. Pul vermirəm mən bərbərə, dostumdur və almır. Və ümumilikdən doğulandan heç vaxt bərbərə pul verməmişəm, çünki atam da bərbərdir. Və bir manpasa konfetim qalmışdı, ondan atdım ki, ağzım şirin olsun. Düşünürəm, nə edirəm? Gedirəm yasamala, meyvə tərəvəz yerinə. Orada nar ürəyim istəyir. Bir-iki dənə nar aldım. Kilosu 4 manatdır. Yaxşı nardır. Göyçay narıdır. Daha sonra göy-göyərti gördüm. Ürəyimdən doğa keçdi. Düşündüm ki, doğa bişirə bilərəm və sizə də göstərə bilərəm. Və bu gün doğa bişirəcəm dostlar. Şüt, kişniş, bilirsiniz də nə gedir içinə. Daha sonra nanə alıram. Daha sonra gedirəm turala dəyməliyəm bu montaja. ATV-nin yanında da ofisimiz görürsüz. Ayrı benim üzvəm bu binada yerləşir. Studiya qalxıram köhnə binamıza və otaq montaj otağımız. Tural buradadır. Turala dəyirəm. İş sözümü deyirəm və Tural yazıq bütün gün iş başında montajdadır və qayıdırıq yenidən evə. Evə doğru irəliyirəm dostlar. Və evdə deyəsən yemək olmalıdır, amma evi yoxdur. Mən bunu 2 dəqiqəyə hazır eləyəcəm. Bazar sonra girirəm, qatıq almaq lazımdır. Qatıq alıram, Azərsütun yağlı qatığından alıram. Bu formada kənd qatığı, çörək alıram, isti çörək yaxşı gedir doğana. Və evə çatıram. Və aldıqlarımı qoyuram buram. Hər şey deyirəm va dostlar. Və yaxşı kiftə bişirib yoldaşım, eybi yoxdur. Oğlum da yatıb, şirin-şirin yatıb, ayağını görə necə qoyur. Balam, şirin, balam biraz duracaq, səs salacaq ki, dursun. Görünüz ki, göy-göyərtini yudum, un, yumurta, qatıq və bir dənə də Fərdi Rəsul lazımdır bu yeməyi hazırlamağa, doğanı yəni. Mən noxud vurmuram, amma anam gedir noxud vururlar, mən noxudu xoşlamıram. Doğrayıram xırda. 3-4 dənə bıçaq var burada, ən yaxşı bıçağı seçəcəm. Bu da normal doğrayır, amma indi burada göy bıçaq olmalıdır, onunla yaxşı davam eləyəcəm. Görürsünüz, biz tərəfdə tərə deyirlər bundan, şomu deyirlər, nə deyirlər, biz tərə deyirik. Və bu formada doğranır, nanə də doğrayıram, dağ kişnişi də vuracam, dağ kişnişi də doğrayıram. Az eləyirəm də, yəni çox eləmirəm, 1 kilo qatığın doğasını eləyəcəm. Gördüyünüz kimi bütün qarışımları doğradım, baxın bu bıçağla necə doğrayıram, qəşəng, dağ kişnişləri xırda doğrayıram. Mən böyük xoşlamıram doğada, yəni göyərti böyük olanda xoşuma gəlmir, bu formada doğrayıram. Biraz xama da vuracam dostlar, çünki xama xoşlayıram. Və gördüyünüz kimi biz yuyuruq göyərtini, əvvəl də yumuşdum, qatığa əlavə edirəm, xamanı əlavə edirəm və ardınca un əlavə edirəm, yumurtanı, kənd yumurtasıdır, baxın rəngin görə necə dəyişəcək, sarısı, ot yiyən olub da, yəni datdı deyirəm, qəşəng qarışdıram, oğlum oyanır yuxudan, yəni kaldırıb gəlir atası, yəni qarnımla qoydu, oğlum, mən biraz az yemək lazımdır. Uşaqlar, yəni bu formada davam edirəm, neçə günü videodan partladır, həqiqətən dünənki videoda 600 mindən çox baxıldı, təşəkkür edirəm hər birinizə, həvəslərindən, orada 2 dən maşını dəyişmişəm, o xoşunuza gəlməyib, yəni zarafat edirsin mənə, yəni olanı elədim, yəni benzin dizel qutardı və gedib digər maşına mindim və düyü atmaq yanımdan çıxıb, düyünü yuyuram, Haşimi düyüsüdür, yerli düyü, uzun düyü yox idi, yəni balaca yumru düyü yox idi, uzun düyü vurdum və bu formada qarışdıram, qollarım sındanca qarışdıram, belə pıq eləyən zaman isə göy-göyərtini əlavə eləyirik, bax bu formada yavaş-yavaş, artıq demək olar ki, hazırdır, çünki mən diri xoşlayıram, yəni göy-göyərti çox pişəndə xoşuma gəlmir, biraz orasın, burasın, belə qarışdıram, bilirsiniz nə yadımdan çıxıb, indi deyəsiniz, duz atmaq yadımdan çıxıb, sağ olsunlar ki, duzu əlavə elədi əmin qızı Bahar və çəkilişdə mənə kömək eləyən Bahardır, sağ olsun, həvəsi var. Formada davam edirik və mənim doğam hazır. Bilmirəm necə alındı, indi dadına baxacam. Görünüşü pis deyil, oğlum məndən yemək istəyir, baxır. Verirəm, yəni deyir ki, yox, bax, indi verəcəm. Da barmağına yemək istəyirəm, balam, gələ. Bax, uşaq indi birinci dadıdır, ilk dəfə dadır həyatında doğa. İndi istəyir, bax, qoluna, bax, ay, baba, sən nə, istədi. İndi dadına bax, bax, bir damızı verirəm, bax. Nə oldu? Sifətə bax, ya. Nə oldu bədə? İndi baxa, nəsə xoşuna gəldi, sifəti büzüldü. Tuş dör axı. İndi istəyəcək yenə, bax. Hə. Nə oldu? Üzə bax, ya, bura bax. Hə, nə oldu? Tuş deyir, tuş dör. Bir də deyir, bir yudan. Ay, Rəsul, sən bilirsən nəsən. Saçlar da belədir bunu, dostlar, burulur. Belə, sağ olun.